10 səhifə Quran oxumayaq, 1 səhifə Quran oxuyaq, amma düşünüb oxuyaq. Bilək orada Allah bizə nə dedi. Nağıl kitabı kimi, dastan kitabı kimi açıb üzündən oxuyub getməyək. Bir ayə oxu, amma o bir ayənin üstündə düşün, bir keyfiyyəti olsun, bir həyatıva təsiri olsun. Bil Allah səni nədən çəkindirmək istədi, Allah səni hara tərəf istiqamət vermək istədi, Allah sənə nə demək istədi. Onu həyatında tətbiq elə olsun keyfiyyət. İnsanlar var günə bir cüz oxuyurlar. O qədərini oxuya bilmirik, bir ayə ki oxuya bilərik. Gün ərzində bir ayə heç kəs Allaha bəhanə deyə bilməz ki, ilahi, mənim vaxtım yox idi, bir ayə Qurandan açım, bir ayə oxuyum. Heç kəs bunu deyə bilməz. Çünki bunu Allah qəbul eləməz insandan. Xəstələnirik, həkimə gedirik, vaxt tapırıq. Bəs deyirdim, vaxtım yoxdur. İbadətə gələndə, Allahın işlərinə gələndə çox işlərimiz çıxır ortalığa. Heç nəyə vaxt olmur, iş çoxdur, vaxt yoxdur. Amma biraz xəstələn, bütün işlər hamısı təxirə salına bilir. Sən demə, bunları təxirə salmaq olurmuş. Sən mən istəməmişik. Ona görə heç kəs deyəməz ki, ilahi, mənim bir ayə oxumağa vaxtım olmadı. Sən Qurandan bir ayə oxuya bilmədin gündə. Davamlı. Sən bu bir ayənin üstündə 5 dəqiqədə vaxt tapmadın düşünəsən ki, Allah nə etmək istəyir, nə demək istəyir? Niyə göndərib bu ayəni?